Bir daha vaxtınız xeyir olsun değerli futbol severleri. 13 Respublika birinciliyindəyik. Mübariz Futbol Akademiyası ilə Sumqayıt oyunundan sizlərə canıyam təqdim edirik. Heyətlərə sizə tanış eləyək. Mübariz Futbol Akademiyasında yet belədir. Bir qapıda Ömer Qocayev, 12 ehtiyat qapıcı Ayxan Tahirzadə, 10 Əli Əbdullayevdir. Əbdüləliyevdə daha doğrusu. 7 Məhəmməd Kazım Yusubov, 15 Özan Cəlilzadə, 41 Hüseyin Səmədov, 77 Meyrac Ağayevdir, 99 Şahbaz Babayev, 88 Murad Seyidovdur, 2 Yusuf Əliyev, 4 Abbasağa Abbasov, 5 Əli Əzizli, 8 Ayaz Həbibov, 17 Vəli Nağızadə. Komandanın baş məşqçi postunda Laşın İsmailzadə, yardımcı məşqçi isə Cavid Mürsəlovdur. Daha doğrusu baş məşqçi Cavid Mürsəlovdur, yardımcı məşqçi isə Laşın İsmailzadə. Ənəvi göylü, yaşıllı geyimdə çıxış eləyir məhz Mübariz Futbol Akademiyası, rəqibi Sumqayıt isə bozlu, ağlı geyimdə. Olacaq maralı bir qarşılaşma bizi vəd eləyir. Möhtəşəm qollar izləyəcək böyük ehtimal, möhtəşəm baxımlı hücumlar izləyəcək böyük ehtimal. Uzun müddətli yaşı var Mübariz Futbol Akademiyasının. Təbii ki, artıq meydanda olan təcrübəsi həm baş məşqçilərin, həmçinin də məşqçilər heyətinin, həmçinin də futbolçuların artıq təcrübəsi kifayət qədər var. Bundan öncəki turnirlərdən, əvəzkar turnirlərdən birində də məhz bu komandanın oyun üslubuna şahidlik etmişik. Hətta həmin turnirdə çempion belə olmuşdu bu heyətlə Mübariz FA. Son hazırlıq dönəmi başa çatmaq üzrədir. Maksimum canlı yayımızı bəyənirik və paylaşırıq. Yayınımızın bəyənisini artıraq, maksimum bəyənək və paylaşaq. Bu möhtəşəm oyunu hər kəs izləyə. Bir də xatırladım, Mübariz Futbol Akademiyası ilə Sumqayıt mübarizəsini izləyirik. Təqribən 1 dəqiqəyə yaxın məsafədə, saniyədə, dəqiqədə maç başlayacaq. Bizdən sol tərəfdə çıxış eləyir Mübariz FA. Sağ tərəfdə isə gördüyünüz kimi Sumqayıt klubu meydanda oyuna başlayacaq. Mərkəzdən topa ilk toxunan tərəf Zərincə Sumqayıt olacaq. Hələ ki püşk atılır qərarlaşdırılmaq üçün. Topa ilk toxunuş Mübariz Futbol Klubundan. 13 Respublika birinciliyindən Mübariz və Sumqayıt oyundan bir daha sizləri salamlayırıq. Meydanda TV kanalı bu möhtəşəm oyunu sizlərə təqdim edir. Və maç başladı. Hər iki tərəfə uğurlar arzu edirik. Hələ ki top Sumqayıt təmsilçisində. Çərçivəyə doğru ilk zərbə və mükəmməl Sev Qocayevdən. Ömer Qocayev düz 9-luqdan çıxardı topu. Əleyhissalam, çəkiliş şərtlərimiz abunə kimi götürülür. Onun üçün də tarixdə bizlərə müraciət edin, sizlərə ətraflı məlumat verəcək. Ömer Qocayevin sevini hal-hazırda izlədik. Necə möhtəşəm çıxartdı Sumqayıtın 10 nömrəli oyunçusunun zərbəsini Dabicət və bu dəfə müdafiəçilər blok qoyur. Son toxunuş isə Yusuf Əliyevdən idi. Gün zərbəsi təbii ki təyin edilir. Sumqayıt klubu maça çox dinamik başladı. İlk dəqiqələrdən əla zərbələrlə başladılar hücuma. Yenə toxunuş var bu dəfə. 88 nömrəli futbolçu Murad Seyidovdan top meydançanı tərk etdi. Daha bir ikinci zərbəsi.
Yenə Seyidov düzgün mövqedə idi. Yaxın güncü yaxşı bağlamışdı. Bu oyunun təkrarını təbii ki YouTube kanalımızda Elə Meydanda TV kanalından izləyə bilərsiniz. Onun üçün də abunə olun hər iki səhifəyə, həm YouTube kanalımıza, həm də TikTok oyunlarımızı qaçırmayasınız. Hal-hazırda isə Ulun İş Liqası çərçivəsində bir daha xatırladığım oyundu. Qolsuz bərabərlik hökm sürür, amma 10 qola bərabər bir seyv etdi az öncə Ömər Qocayev. Cəmi 1 dəqiqə öncə çox təhlükəli anlar yaşandı mübarizin qapısı qarşısında. Hələ də top Sumqayıt təmsilçisində. Uzaq məsafədən daha bir zərbə cəhdini Yusuf Əliyev sığortalayır. Məxşum şansı ilə mübarizə ola bilər. Hücumda çoxalmaq lazım idi. Hələ ki top Sumqayıt klubunda. Risklər, hərəkətlər Sumqayıtın qalkiperindən. Kapitan qismində isə Məhəmməd Kazım Yusubovdur Mübariz Futbol Akademiyasında. Bunu da xatırladaq. 7 nömrəli oyuncu kapitan sarıqısını bugün meydanda daşıyır. Olduqca məsuliyyətli bir qarşılaşmada. Sumqayıt komandasının oyunçuları topla oynayan tərəfdir. Oyundan kənar vəziyyəti yoxdur. Ötürmə olsa təhlükə olar və son anda sığortaladılar. Həm Qocayev, həm də müdafiəçilər. Maçda 3-cü gün zərbəsi yerinə yetirir Sumqayıt. Bu qədər təzyiq, böyük ihtimal ya Mübariz Futbol Klubu əks hücumla rəqibini yaxalayıb fərqlənəcək, ya da elə Sumqayıt. Daha bir zərbə. Zərbədən sonra isə top çərçivədən aralı keçdi. Canıyamızı bəyənərək yayınımıza dəstək olaq, uşaq futboluna çox böyük dəstək olmuş olaraq, onun üçün də maksimum bir əliniz ekranda olsun. Yenə top Sumqayıt təmsilçisində zərbə gəldi və bu dəfə top qapıdan aralı keçdi. Ömər Qocayev topu oyuna daxil etməlidir. Ən geridə Sumqayıtın qalkiperinə qədər qayıdır top. Yenə oyundan kənar vəziyyət yoxdur. Hələ Əbdüləliyevin pressingi fayda vermək üzrə idi. Böyük ihtimal yenə zərbə gələcək, amma bu dəfə düz Ömər Qocayevin üzərinə gəldi zərbə. Ömər Qocayev topu ilə özü oyuna daxil edəcək. Böyük ihtimal irəli uzun ötürmə ilə. Out. Sumqayıtın qalkiperi dərhal topu oyuna daxil etdi. Evet, hücum cəhətdə Sumqayıt klubundan oyundan kənar vəziyyət qeydə alınır. 10 nömrəli oyuncu oyundan kənar vəziyyətdə idi. Legend Voleybol klubundan bizi salamlayırlar. Bizlər də təbii ki, Legend Voleybol klubundan çox böyük salamlarımızı göndərir. Uğurlar daima bol olsun. Yayınlarımıza dəstək olduqları üçün də təşəkkür edirik. Bildiyiniz kimi kanalımız universaldır. İdmanın hər növü üzrə çəkilişlərimiz demək olar ki, mövcuddur. Bəzi idman növləri istisna olmaqla. Onun üçün də abunə olun ki, ən yaxşı məşqçilərin düşərgəsində istədiyiniz idman növü ilə məşğul ola biləsiniz. Hər birinin reklam şarkı bizdə var. Yasamanla Xan oyunu var idi mi? Təəssüf ki, bu barədə məlumatımız yoxdur. Amma bu məlumat dəqiqdir ki, artıq Sumqayıt 4-cü gün zərbəsini yerinə yetirir. Yenə cərəm şəsinin daxilinə doğru ötürməm. Akrobatik zərbə cəhdi də var idi uğursuz alanda. Yenə hava ötürməsi. Vaxtında müdaxilə etdi
Qabasağa Abbasov hava mübarizəsində dəqiq oynayır. Hələ ki, yenə top Sumqayıt klubunun oyuncularında. Yalnız indi mübarizin hücumunu izləyə bilərik. Əgər təbii ki, topa müdaxilə etməsəydi Sumqayıtın müdafiəçisi. Hücum cəhdi Sumqayıt klubundan. Zərbə də gəldi və Ömər Qocayev iki cəhətdən topa ram edə bildi. 13 liqasına bir daha xatırladım. Sumqayıt və Mübariz futbol akademiyalarının mübarizəsini izləyirik. Hesab isə 0-0'da. Yusubov fələdə topla qalır. Yalnız indi topu ondan almaq mümkün oldu. Evet, hesap 0-0. Oyundan kenar vəziyyət yoxdur. Out. Topa çatmaq mümkün olmadı. Dərhal out yerinə yetirir Mübarizin oyuncuları. Əli Əbdüləliyev toplaydı. O kimsə yalnız indi oyunu saxladı. 12'dir mi? Xeyr, 13. Yayımızı bəyənməyə davam eləyək, şaniyamızı bəyənək və dəstək olaq. Hətta Hakimlər Briqadasına da ehtiyac qaldı. Yerdə qalan oyuncu hansı nömrə idi? Səhv eləmirəmsə Əli Əbdüləliyev idi az öncə yerdə qalan oyuncu. Həkimlərin müdaxiləsi dərhal özünü yetirdi. Əleyküm salam, yeni gəldilər, xoş gəldiniz. Mübariz Futbol Akademiyası ilə Sumqayıt oyunundayıq. Ağ geyimdə Sumqayıt, Mübariz isə göylü, yaşıllı geyimdə. Hesab isə 0-0. Təqribən 9-cu dəqiqə oynanılır qarşılaşmada. İnşallah ki, zədəsi ciddi olmaz Əbdüləliyevin və ümumiyyətlə meydanda mübarizə aparan hər bir oyunçunun. Çünki hər bir gələcəyin parlaq ulduzu olması üçün şanslı futbolçular sayılır. Son dönəmlər ümumiyyətlə Azərbaycan Futbol Federasiyasının uşaq futboluna diqqəti, qayğısı, təbii ki, cənab prezidentimiz İlham Əliyevin böyük səyləri, tapşırıqlar nəticəsində daha da güclənib, artıq daha da perspektivli günü-gündən klublar yaranır. Bu isə təbii ki, bizim böyük futbola ümidlərimizi artırmağa davam edir. Avropa və dünya arenasında yəqin ki, futbolçular inşallah ki, hər biri öz möhtəşəm yerini tutacaqlar və layiqincə vətənimizi təmsil edəcəklər. Yenə oyundan kənar vəziyyət var idi. Bu dəfə sağ cinahda top Mübariz klubunda qalır. Qayda pozulur. Cərimə zərbəsi. Bir xeyli uzaq məsafədən cərimə zərbəsi yerinə yetirəcək Sumqayıt futbolçuları demək olar ki, meydanın mərkəzindən. Elə gerilərə doğru ötürməklə başladı epizod. Hətta ta qalkipərə qədər top qayıtdı. Rəqibini öz qapısına doğru sıxışdırır Mübariz. Niye Mihrat? Yine oyundan kənar vəziyyət.
Bravo bas. Ay Mehran. Çatmadı ötürmə Ivana və qalkiper topu oyuna daxil edəcək. Oyundan kənar vəziyyət yoxdur. Təhlükəli hücum şansı Sumqayıt klubundan. Zərbə də gəldi və Ömər Qocayev maçda ikinci 100%'lik gol şansını rəqibin ürəyində qoydu. Möhtəşəm çıxışı ilə yata qalır Ömər Qocayev. Cavid müəllim buradadır mı? Xeyr. Hələ ki görməmiş. Əleyk salam deyib, yəni yeni gələnlər xoş gəldiniz. Sağ. Sıx orada Hüseyin, sıx Murat. Əşqə yaxınlaş. Sumqayıtın da bir hücumu. Son toxunuş Mübarizin 15 nömrəli oyuncusundan Özan Cəlilzadədən gəldi. Yanılmıramsa. Amma yox. 5 nömrəli oyuncu. Əl-Əzizli idi, 15 deyildi. Vəli oyundadır mı? Hələ ki topla təmin edildiyini görməmişik. Onun üçün də yəqin ki ehtiyac skamyadadır. Vəlinin ağzı deyəm. Bu neçədə? 13. Yerdə qalan oyuncu var. 77 nömrəli oyuncu Mübarizin heyətində Mirac Ağayev yerdə qalıb. Qalx dəqiqə. Böyük ehtimal davam etdirəcək. Qolsuz bərabərlik hələ ki qarşılaşmada hökm sürür. Qayda pozuntusu qeydə alınmayıb, sadəcə sərbəst top. Sumqayıt hücum həmləsi eləyir. Xeyr, 2012 13 liqası. Davam ettirmək olar oyuna. Mübarizin hücuma. Sumqayıtın daha bir hücumu. Təhlükə olacaq bu ehtimal. Ömər Qocayev vaxtında qapısını tərk etdi. Vaxtında qapısını tərk etdi Ömər Qocayev. Hətta ona qarşı qayda pozuntusu da qeydə alınıb. Out. Sumqayıt out yerinə yetirəcək. Biz sən demək olar ki 16-17 dəqiqəsi artıq arxada qalıb, qolsuz bərabərlik hələ də hökm sürür. Ömər Qocayevin inanlı sevləri sayəsində deyərdim ki, qarşılaşmada hesab açılmayıb. Yine Sumqayıt hücumunu izləyirik. Dəfəçilər ayaq qoydu. Son top Sumqayıt klubunda qalır. Orta eşkası.
Nefes sağ çınaqla. Pozursa. Hücum getdi Sumqayıt klubundan. Out. Out yerinə itirəcək. Mübariz Futbol Akademiyası. Sık. Hadi sık. Abbas arkandadır. Xoşbəxtlikdən hər şey yaxşı qurtardı. Mübariz Futbol Akademiyası üçün deyərdim Sumqayıt maçda daha bir real təhlükəli hücum yaşatdı. Mübarizin qapısı qarşısında. Yine Mübariz hücumu. Mehmet Kazım Yusufovdan ötürməm. Oyundan kənar vəziyyəti yoxdur. Mehrac Ağayev çatdırdı özünü topa. Və sonunda top elə özündən meydançanı tərk etdi. İkisinin son 10 dəqiqəsinə daxil oluruq. Solunu bağla. Sumqayıt 0, Mübariz 0. Sık deli. Karşıla. Yok. Bravo bas atma kimi. Yaxşı oynayır mövqeyində Abbas Ağa Abbasov. Gün zərbəsi yerinə itirəcək Sumqayıt. Al orada. Qocayevin müdaxiləsi birbaşa çərçivə ünvanlanmışdı. Gün zərbəsi və Qocayev yenə kritik toxunuş edir. Hesab neçədir? Hesab elə ki Sumqayıt 0, Mübariz Futbol Akademiyası 0. Maçda artıq 6-cı gün zərbəsi oynanılır. Və hesab açıldı. Bəli, qol qeydə alındı. Sumqayıt klubu 21-ci dəqiqədə demək olar hesabı açdı. Gün zərbəsindən ötürülən topa bir toxunuş kifayət idi o toxunuşda. Hansısa oyunçudan reallaşdı və nəticə Mübariz Futbol klubu 0, Sumqayıt 1. Hələ bu qədər təzyiq, bu qədər zərbə ilə maçın ortalarında demək olar vurğuladım. Sonda ya əks hücumla Mübarizin fərqlənməsi ilə hesab açılmalıydı ya da Sumqayıt istəyinə nail olmalıydı. 1-0 Sumqayıt hesab döndü. Ama Mübarizin də çox yaxşı hiləgər taktikaları da var. Yəqin ki bu taktikalar maçda qolu gətirəcək. Hələ ki bu epizod oynanılır. Qapı boş. Boş qapıdan çıxartdı Yusuf Əliyev. Qaydan topda isə artıq müdaxilə mümkün olmadı. 2-0 Sumqayıt üstünlüyünü 1 dəqiqədə 2 topa yüksəldir. Aha, Yusuf Əliyev yerdə qalıb. Böyük ehtimal az öncə boş qapıdan çıxartmışdı. İkinci cəhdində isə rəqib oyunçuyla mübarizə zamanı yerdə qaldı. Canı baxsına olsa da bir gol epizodunu boş qapıdan çıxartdı Yusuf Əliyev. İkinci epizodda artıq çarəsiz idi, qınamaq olmaz. Yerdə idi. Yəqin ki müdaxilə sonrasında oyuncu özünü bərpa edə biləcək. Meydanın kənarda tədavisini davam etdirir Yusuf Əliyev. Sumqayıt yenə hücum həmləsi edir.
Bu dəfə isə o nömrəli oyunçu Əli Əbdüləliyev sığortalayır növbəti gün zərbəsi. Standart vəziyyətlərdə necə təhlükəli olduğunu artıq bir dəfə isbatladı Sumqayıt. Bundan öncəki dəfələrdə də riskli epizodlar yaşansa da sadəcə biri %100 qolla tamamlanmışdı və yenə ötürmə və yenə top turda. Bu dəfə başla fərqləndi Sumqayıt futbolçuları. İkinci zərbəsinə ötürülən topda elə az öncə vurguladığım kimi standart vəziyyətlərdə çox təhlükəlidir Sumqayıt. Üstünlük 3 topa yüksəlir. Cəmi 20 dəqiqə bu komandaya qarşı qolsuz bərabərliklə dözmək mümkün oldu. Ardından isə 23-cü dəqiqədə artıq hesab 23-24-cü dəqiqədə demək olar ki, hesab 3-0-a yüksəlir. Sumqayıtın daha bir hücumu. Yenə Qocayev. Ömer Qocayev dəf etdi. Sumqayıtın daha bir hücum cəhdi. Sol janta boşluq var, top elə o zonaya yönəlir. Oyundan kənar vəziyyət qeydə alındı və top Mübariz Futbol Klubunda. Yine Sumqayıt Klubunun oyuncuları topladı. Oyundan kənar vəziyyəti yoxdur. Mübariz hücumunu izləyə bilərik. Yine top Sumqayıt Klubunda. Oyundan kənar vəziyyət. Top yenidən Mübariz Klubunun oyuncularında. Hesab eynidir. Sumqayıt 3, Mübariz Futbol Akademiyası 0. Ne oldu da? Ne oldu? Yusuf Əliyev artıq meydana qayıtdı. Bir neçə dəqiqə öncə zədələnmişdi. Meydana kənarda tədavisini davam etdirirdi Yusuf Əliyev. Elə qayıdışı dərhal hiss olundu. Yoxluğunda dərhal qollar buraxdı Mübariz. Demək olar 3 qol buraxdı. Növbəti out. Sumqayıt. Sen geç sonra Meyla. Buraya gel. Bura. Ömer Qocayev. Ömer Teyza var İzabra. Gelin. Bekleme. Sumqayıt Futbol Klubunun oyuncuları topladı. Yaxşı, özür ver. Hatta demək Qarabağda adı yeni Səbail yerindi. Sərhədsin adı Qarabağ. Qayda pozuntusu qeydə alınır. Cərimə zərbəsi. Ama yox, sadəcə out təyin edilmişdi. Berat. Yenidən top Sumqayıt futbolçularının nəzarətində. Elə. Dördüncü top əksiyonda yaxaladı Sumqayıt rəqibini və üstünlük 4 topa yüksəlir. Ötürmədən sonra 9 nömrəli oyunçu asistdən sonra da demək olar yerdə qaldı. İnşallah onun da zədəsi ciddi olmaz. Bəli, Mübariz Futbol Klubu 0, Sumqayıt 4.
Canlıyımızı maksimum beğeni ve paylaşaq. Yayınımızı herkes izlesin. Sonra ona boyda su var idi. Oynayabilir. Peki o kadar getirmişler. Oynayabilir. Köpüşü getirmiş, onu koydu. Dur daha dinle. Dur. Sen getirmişsin. Ben Abbas'a verdim. Keşke böyle çalıp böyle. Yine gol baktı su yok. Söndü. Yine birinci gol açımı çok edildi. Birinci gol baktı su öldü. Bu arada kalmak lazım. Hakem yaxşıdır bax. 12 yana bırak. Zor geldin sen de get. Ha, bir abla Ona bak. göre de koyma. Yani gedəndə getmək lazım. Bu baxmaq yox. Aydındır. Kırsa səndə. Kaptan sen git Tezo. Qalxdı ayağa. Oyunçu davam etdirəcək artıq oyununu. Hesabda isə dəyişiklik yoxdur. Hissənin artıq son anları. Ali! Geldi! Su! Nerede nerede? Geldi! Arşan! Arşan! Allah! Çapa! Ben yandım. Ne kızım? Nasıl? Hey, oyuna pas ver. O çıxabilir, zədəli idi. Zamanında su yanmıyor. Çıxmayın, sağ ol. Meydana çıxmayın. Bizi de sıkmadan söyler. Çıkarttı sarı kart vereceğiz. Şimdi dincelersen. Durun geçti de bak. Kes. Biraz oynaya. Bana yaratma. Sen bir yorumladı. Oynaya. Kapat. İkisi bir su fasiləsinə də dayanış etdi. Komandalar oyun davam etdirmək olar. Yəqin ki, hava şəraitinin bir qədər isti olması oyunculara təsirsiz ötüşmədi. Davam etdirmək olar oyunu. Top Sumqayıt klubunun qalkiperində. Yəni, yeni gələnlər xoş gəldiniz. Aleyksalam. Teşekkür ederim desteğiniz için. Salam Yusuf necədir? Yusuf Əliyev artıq meydandadır. Zədəsi bərpa oldu. Neçə yaşları götürülür? Ətraflı məlumat üçün bizimlə əlaqə saxlayın. Sizlərə nömrə ilə yönəldək. Əlaqə saxlayın. Və siz də bu klubların, Mübariz klubunun düşərgəsinə qatıla bilərsiniz. Kim yaxındır? Kim yaxındır? Mübarizin hücumu. Top Sumqayıt klubuna qalır. Hesab Seyni'də 4-0 Sumqayıt klubunun oyuncuları üstündür. Kaldırma, yerine, ver Arafat. Koyak vermeliyiz. Yeni hücum əmləsi Sumqayıt klubundan Ömər Qocayev qapısını tərk edib. Qapı boş və 5-0.
Hissənin sonuncu dəqiqəsində üstünlük 5 topa yüksəldi. Ayıf qrup zəfər oyunu. Bizim canımızda elə bir oyun olmayıb. Hə, siz yəqin ki, vətən oyununu soruşursunuz. Ayıf qrup vətən oyunu bugün paylaşılacaq. Növbəti cərimə zərbəsi yerinə yetirəcək Mübariz Futbol Klubu. Yine top Sumqayıt klubunun oyuncularında. Sonda top Ömer Qocayev'də qalır. Oyunun başa kimi ilk hissəni bitirdi. Sumqayıt 5, Mübariz F 0.